Rusiya ilə Azərbaycan arasında 2020-ci ilin mart ayından dünyada baş verən epidemioloji durumla əlaqədar olaraq dayandırılan aviauçuşlar bugündən, yəni fevral ayının 17-sindən bərpa edildi. Domodedovo havalimanından baş tutan ilk uçuş Azərbaycan Hava Yolları tərəfindən həyata keçirildi. İlk öncə bildirmək istərdim ki, bizim vətəndaşlar da bəlli olduğu kimi uzun müddətdir, təxminən 1 ilə yaxındır bu anı gözləyirdilər ki, Moskva-Bakı, Bakı-Moskva uçuşları, avi uçuşlar bərpa olunsun. Və nəhayət ki, bu günləri 17 fevraldan itibarən bu uçuşlar bərpa olunur. Həftədə 2 dəfə, çərşənbə və bazar günləri uçuşlar həyata keçiriləcək. Düzdür, gələcəkdə indi yaxın gələcəkdə də bu epidemioloji vəziyyətdən asılı olaraq davamlılığı bəlli olacaq. Amma bu münasibətlə əlbəttə ki, bizim vətəndaşları təbrik etmək istərdim. Bizimlə təəssüratlarını bölüşən ilk reysin sərnişinləri təxminən 1 ilə yaxın fasilədən sonra aviauçuşların bərpa edilməsini böyük sevinclə qarşıladıqlarını söylədilər. Çox sevinirik, çox sevinirik. Şükür Allaha, yəni bu reyslər açılıb, bərpa olunub. Valla bir ildir gedib gələ bilmirdik. İndi sevincimizin həddi hüdudu yoxdur. Doğrudan da yoxdur. Yaşlı valideynlər, qohum-əqraba hamısı oradadır, yaxınlar hamısı oradadılar. Görmürdük bir il, indi bax çox sevinirik, həqiqət çox sevinirik. Arzu eləyərdik ki, yollar açılsın, həm rahat geçsin, gəlsin. Nə qədər, neçə vaxt buradasınız? 3 aydır. Gedə bilmirdik? Gedə bilmirdik, buradaydıq. İndi şükür reyslər açılıb, gedirik. Yenə də şükür edirəm, bu xəstəlik üstümüzdən götürülsün, həm rahat geçsin, gəlsin. Biz də inşallah sağ salamat evimizə, ailəmizin içinə gedək, gələk. Həmişə, necə deyərlər, təmasda olaq öz doğma vətənimizlə, Azərbaycanla. Birinci ilə bu şey işləndə bu uçuşu çox sevindim. Elə birinci təyyarəyə də çalışdım ki, bilet götürüm, uçum doğma Azərbaycanımıza. Allaha şükür ki, bizim yollar açıldı. Həmişə səmamız açıq olsun, sülh mərəm olsun, hamının canı sağ olsun. Qeyd edək ki, Azərbaycana yalnız ölkə vətəndaşları, diplomatlar, yaxın qohumları orada yaşayanlar, tələbələr uça bilərlər. Eyni zamanda sərnişinlərin hər birində COVID-19 infeksiyası ilə bağlı negativ nəticələnən analizlər də olmalıdır. Bir ilə yaxındır ki, iki ölkə arasında dayandırılan hava uçuşları bugündən artıq bərpa edilir. Belə ki, həftənin 3-cü və bazar günləri Moskvadan Bakıya, 1-ci və 4-cü günləri isə Bakıdan Moskvaya uçan təyyarələr iki ölkə arasında əlaqələri yenidən canlandıracaq. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.